Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Təcili Zakir Həsənov bu ölkələrə xəbərdarlıq etdi. Regiondan kənar ölkələrin bölgədə vəziyyəti gərginləşdirməyə yönəlmiş cəhdləri qəbul edilməzdir. Musavat.com xəbər verir ki, bunu Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov noyabrın 27-də Bakıda Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülər və Gürcüstanın Müdafiə Naziri Cvanşir Burçuladze ilə üçtərəfli görüşdən sonra keçirilən mətbuat konferansında deyib. Onun sözlərinə görə müzakirələr zamanı bölgədə sülhün, sabitliyin, təhlükəsizliyin və birgə əməkdaşlığın əhəmiyyəti vurğulandı. Xüsusilə bölgədəki terrorizm və separatizm fəaliyyətlərinin davam etdirilməsi regionda sülh və sabitliyin bərqərar olmasına, iqtisadiyyatın inkişafına, eləcə də beynəlxalq layihələrin təhlükəsizliyinə birbaşa təhdiddir. Regiondan kənar ölkələrin bölgədəki vəziyyəti gərginləşdirməyə yönəlmiş cəhdlərinin qəbul edilməz olduğunu söylədik. Münaqişələrin beynəlxalq hüququn norma və prinsipləri, xüsusilə dövlətlərin suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığı prinsipləri əsasında, sülh yolu ilə nizamlanmasının vacibliyi bir daha vurğulandı.